Azərbaycan şəxsiyyətləri haqqında xoşa gəlməz ifadələr işlədərək gündəmə gələn yazıcı Kəramət Böyükçöl sosial şəbəkə istifadəçilərinin qəzəbinə səbəb olub. Əvvəlcə Əbülfəz Elçibəy, daha sonra Xəlil Rıza Ulutürk haqqında ağır ifadələr səsləndirərək onları təhqir edən Kəramət Böyükçöl bu dəfə isə meyxana sənəti və meyxana ustadlarına qarşı hörmətsizlik edib. O xas xəbər verir ki, şair Qəşəm Nəcəfzadənin oğlu qalmaqalları ilə gündəmdən düşməyən gənc yazar Kəramət Böyükçöl bu dəfə də dünyasını dəyişən meyxanaçı Aydın Xırdalanlı haqqında yazdığı statusla müzakirələrə səbəb olub. Belə ki, o statusunda Aydın Xırdalanlı ilə birgə meyxana sənədinin də ölüb getməsini istədiyini yazıb. Aydın Xırdalanlı vəfat edib. İnsan olaraq Aydın'a bir sözüm yoxdur. Onu nə sevirdim, nə də sevmirdim. Allah rəhmət eləsin. Amma arzu edirəm Aydın'la birlikdə Azərbaycanda adına sənət dedikləri o meyxana da ölüb getsin, rədd olsun. Efirlər meyxanaya qadağa qoysun. Meyxanaçılar nə qədər çox yox olarsa, xalqımız o qədər aydınlığa çıxacaq. Onun bu fikirləri sosial şəbəkə istifadəçiləri tərəfindən bir mənalı qarşılanmayıb. Atası şair Qəşəm Nəcəfzadə onun bu davranışlarına cavab olaraq dəfələrlə televiziyalarda onun adına cəmiyyətdən üzr istəyib. Bu dəfə isə Nəcəfzadə özünün Facebook səhifəsində bir gün ölərsə oğlunu onun tabutuna yaxın buraxmamağı rica edib. Əlacsızam deyə 100 dəfə düşünüb yazıram, deməyin ağlını itirib. Kəramətin alçaq hərəkətlərindən son 9 gündə təzyiqim 250-dən düşmür, hərdən 270-ə qalxır, üstəlik ürək əməliyyatından qalan problem şəkər. Ovuc-ovuc dərman yeyirəm, analizlər, MRT-lər, kompüter tomografiya və s. əhəmiyyətsiz bir şey. Halıma göylə uçan quş da ağlayır. Aprelin 1-i ad günüm, 60 yaşım, yəqin ki tezliklə öləcəyəm. Demişəm Kəraməti tabutuma yaxın qoymayın, onu zülümlə böyütmüşdüm, məni o alçaq öldürdü, ona nifrət edirəm. Azərbaycanda təhqir etmədiyi və məni söydürmədiyi adam qalmadı.